Azərbaycan Prezidenti İlham Əliyev elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrindən istifadə haqqında qanunun tətbiqi barədə fərman imzalayıb. Elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrindən istifadə haqqında qanun Milli Məclisdə bu il mayın 31-də qəbul edilib. Qanun 5 fəsil 20 maddədən ibarətdir. Qanun elektrik enerjisi istehsalında bərpa olunan enerji mənbələrindən istifadənin hüquqi, iqtisadi və təşkilati əsaslarına, habelə bərpa olunan enerji mənbələrindən elektrik enerjisi istehsalının təşviq edilməsi üçün dəstək mexanizmlərini müəyyən edir və bu sahədə yaranan münasibətləri tənzimləyir.